Corfe elminin müasir tədqiqat metoduna aid olanları müəyyən edin. Corfe elminin öyrənilməsində həm müasir, həm də ənənəvi metodlardan köməklə istifadə edilir. Belə ki, bizdən müasir tədqiqat metodları istənilir sualda. 1 coğrafi modelləşdirmə metodu. Bəli, coğrafi modelləşdirmə metodu bizim üçün yeni məhsul metodlar sırasına daxildir. 1-i seçmiş oluruq. 2 baxırıq ki, burada kartoqrafik metod. Kartoqrafik xəritələr üzərində e, işin aparılmasıdır ki, bu bizimsin məhsul metod deyil. Yəni burada biz ənənəvi metoddan istifadə etmiş olacağıq. Demək ki, bu yanlışdır. 3. Riyazi statistika. Bəli, riyazi statistika metodları köməyi ilə biz müasir dövrdə daha çox atədiket taparıq və burada riyazi statistika metodu seçmiş oluruq. Müqayisə metodu və bu metod bizə uzun zamandır ənənəvi metod kimi sayılır. Yəni bu metodda ənənəvi olduğuna görə bunu seçimi etmirik və tarixi metod bəli adlanara görənir, deyə bilər ki, bu ənənəvi metoddur və sonda coğrafi proqnozlaşdırma metodu. Bəli, bu bənddə e, müasir metdə aiddir. Belə ki, doğru bətlər 1 3 6 olan bizim a bəndidir. Sualı izah etdi coğrafiya müəllimi Asif Əliyev